как вас зовут? Söylerim. Evvel kardeşliğim oldum. Zavod. Ben de bir fabrikte işlemişim evveler. İndi haradenin ustasıyam. Bu da firmadadır. Ne sağıram? Я спросила вас, как вас зовут? Gene deyir zavod. Ay atınlar. Uzanırım sağ. Day pulumuz çoxdur dana. Ay benim qarışqı yiyelim. Deyirəm, gəl tərcüməsi tutaq. Məlumə dediyim bizə tərcümə eləsin dana. Pulun çoxdur. Gəlmiş ki, öyünə deyək də. Az bir səbirimizi biraz zad eləyək də. Anlatın da səni. Adınız nədir, adınız? Az bizdən adımızı soruşur. Sən də demirsən. Dırmıqzadəm, Nərbala Yanvaroğlu. Bu da Dırmıqzadə, Şamama Fil qızı. O ləqəbidir, adım tövbədən, ha? O üçün priyatlı. Hə, gəzən fil. O üçün priyatlı. Dəni. O üçün priyatlı. Məlli mən, mənə xayət edirəm rus dini enə öyrədirəm ki, enə təmiz bilim ki, nüfaqadiyə tərcüməsiz baxın. Orada söz var. Dök yox lan. Hansı? Zahaniyyət nüfaqadiyə demin. Demin orada. Yaşlanan qışqırma cəmatı yandı. Şükürmə. Xayət edirəm mənə eləncək kəlif öyrədirəm. Naharat olmayın Şamama xanım. Siz heç olmasa hərfləri yani tanıyırsınız? Hə, ya tanımıram qurban olursa. Bu saat göstərəcəm dayı. Yaxşı da dağıtma xalqın evinə. Həyəcanlandım ama. Bax, bax qurban olursa. Hə, bax belə. Bax n ı k e. Yani şəpi. Ha şəpi nədir? Mən görməz. Hələ görürsən bilirsən sən. Məli mən, nə, i, k, e, şəfit. T də axırı, t. Ha, əkdim, ha. İzviniyəyiz, kənişnə. Nərbala məlim, çə olmasa, vı moşəti skazat na ruskom spokoyni noçi? Nə var ki burada? İspasiba qoyşi. Nət, nət. Послушайте меня. Спокойный. Спокойный. Ночи. Ночи. Иди бир ерде. И спасибо, гонщик. Господи.